لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Allah təbarikə və təala Qur'an-ı Kerimdə namazın vacibliyi barəsində buyurub ki, namaz qılmaq bütün möminlərin boynunda müəyyən vaxtlarda vacib bir əməldir. Hz. Peyğəmbər Muhammed sallallahu aleyhi və aleyhi və səlləm buyurmuşdur ki, Əs-salatu amudu din, namaz dinin sütunudur. Və başqa bir hədisində buyurub ki, لِكُلِّ شَيْءٍ عَلَمٌ وَعَلَمُ الْا۪يمَانِ الصَّلَاةِ Hər bir şeyin bir əlaməti var, nişanı var. İmanın, Allaha inamın, inancın nişanı isə namazdır. Allah Teala namazı bütün müsəlmanlara onu zikr eləməkdən ötürü vacib eləyibdir. Çünki insan məxluqdur, yaranmışdır. Allah isə yaradandır. İnsan yaranmış öz yaradıcısı ilə nə qədər o çox əlaqədə olarsa, o onun kamilliyinə, müvəffəqiyyətinə səbəb ola bilər. Elə bu səbəbə görə də Qur'an-ı Kerimdə belə bir ayə var ki, Əqimus salatə li zikri, məni xatırlamaq, mən həmişə sizin yadınızda olmaqdan ötürü namazı qılın. Hz. Peyğəmbər əleyhissalam buyurub ki, cənnətin açarı namazdır, namazın açarı isə paklıqdır, dəstəmazdır. Namaz qılmamışdan qabaq hər bir müsəlman, mömin, namaz qılan gərək dəstəmaz alsın. Buna da Qur'an-ı Kerimdə ayələr bizi sövq eləyir. Allah Teala buyurur ki, İzə qumtum ilə salati fəqsilu vücuhəkum və eydiyəkum iləl mərafiq və msahu birusikum və ərcüləkum iləl kəbeyn. Ey Allaha inananlar, namaz qılmaq istədiyidə üzlərinizi və əllərinizi yuyun, baş və ayaqlarınızın üstünə əlinizin nəmişliyi ilə əllərinizi sürtün, məhs edin. Qur'an-ı Kerimdən bu ayə və Hz. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmdən gələn hədislər bizə demək ki, tövsiyə edir ki, namaz qılmamışdan qabaq insan gərək dəstəmaz alsın.
Dəstəmaz aldığı yer həlal bir yer olmalıdır. Qəsbi işğal olunmuş yerdə durub dəstəmaz almaq olmaz və qəsb olunmuş, zorla alınmış su ilə də dəstəmaz almaq olmaz və dəstəmazın suyu eyni zamanda təmiz olmalıdır. Başqa qatışığı, yəni onu saf su dərəcəsindən çıxardı biləcək dərəcədə başqa sularla qatışığı olmamalıdır. Hər bir əməl niyyətlə başlayır. Dəstəmazı alarkən də insan niyyət eləməlidir. Misal üçün, bu niyyəti eləyə bilər. Dəstəmazlı olmaqdan ötürü, ya namaz qılmaqdan ötürü, dəstəmaz alıram, qurbətən ilallah. Yəni, insan bu fikirdə olsa, onun bu niyyəti ona kifayət eləyir. Sonra suyu orucuna götürüb, alnının tükbitən yerindən çənin altına kimi yuğur, bir dəfə yumaq və əli də sütmək lazımdır ki, yəni üzün, qaşların, gözün, sonra burnun, ağzın o müəyyən yerlərində o zahir hissə ki var, bayır hissə ki var, o hissələr tam yuyulmaqdan ötürü insan gərək əllərini mütləq sütməlidir. Bir dəfə yumaq vacibdir, ikinci dəfə yumaq isə müstəhəbbidir. Üçüncü dəfə isə yumağa bizim şəriətimiz icazə vermir. Sonra isə əlinə su götürür, sol əli ilə sağ əlini yuyur. Sağ əli də yuvarkən dirsəkdən su tökülür, ondan sonra yayılır bütün barmaqların ucuna kimi. Həmin yol ilə sol əl yuyulur. Sol əli də yenə bir dəfə yumaq olar və ikinci dəfə də yumaq müstəhəbbüdür, amma üçüncü dəfə isə dəfə niyyəti ilə yumağa icazə yoxdur. İki dəfədən artıq yumaq olmaz hər bir əzanı. Yuyub tamamlayandan sonra ki, başın müqabil hissəsinə, yəni alnın üstündəki olan hissəsinə, əldə olan nəmişliklə məss çəkilir. Ondan sonra sağ əllə sağ ayağın üstünə, demək, baş barmağın dırnağının altındakı ətdən başlanır, ta topuğun üstünə kimi məhs çəkilir. Sol əllə də sol ayağın üstünə beləcə məhs çəkilir. Dəstəmaz alma imkanı olmayan insanlar onun əvəzinə əllərini torpağa yerdən çıxan bir şeyi vurub, yəni o paçlığı eləyə bilərlər. Buna da təyəmmüm deyilir. Qur'an-ı Kerimdə belə bir ayə var ki, وَاِنْ لَمْ تَجِدُوا مَاءً فَتَيَمَّمُوا سَعِيدًا طَيِّبًا Əgər su tapmasanız, əllərinizi yerin üzərində olanlara pak, həlal, təmiz yerə vurun, üzünüzə və əllərinizə çəkin. İnsan niyyət edir, mən dəstəmaz əvəzinə təyəmmüm edirəm, qurbətən ilallah, iki əllərini belə bərabər tutub və yaş olmayan quru torpağa vurur, sonra əllərini biri o birisinin içərisinə sürtür ki, əllərində qalan torpaqlar yerə tökülsün, sonra əlini üzünə çəkir. Bu əlini qoyur, sağ əlinin üzərinə çəkir, ondan sonra sol əlinin üzərinə çəkdikdən sonra bu artıq dəstəmazı sayılır. Sübh namazının vaxtı dan yeri söküləndən gün çıxana qədərdir. Sübh namazı iki rəkətdir. Biz dilimizdə sübh deyirik, ərəb dilində isə fəcr namazı deyilir. Qur'an-ı Kerimdə də İnna salatəl fəcri kəna anhu məşhuda. Fəcr, yəni bizim dediyimiz sübh namazı, mələklər ona şahidlik eləyirlər. Yəni, mələklər, insanın gecə və gündüz mələkləri sübh namazının qılmağının şahidi olurlar. Ona tamaşa eləyirlər, diqqət eləyirlər. Belə ki, sübh namazı iki rəkətdir. Bütün namazlar, o cümlədən də sübh namazı azan və iqamə ilə başlayır. Şübhəsiz ki, azan və iqamə demək vacib deyil. Lakin Hz. Peyğəmbər əleyhissalamdan bizə gəlib yetişib ki, namazlarda azan və iqamə demək müstəhəbbidir,
təkid olunub. Sünnəti müəkkədə deyirlər buna. Təkid olunmuş peyğəmbərin adətidir. Əgər kimin imkanı yoxdursa, vaxtı ya başqa bir səbəblər azan iqamə deyə bilmirsə, deməyə bilər. Onun əvəzinə 3 dəfə əssalah, əssalah, əssalah deyib namazı başlaya bilər. Yəni əssalahın da mənası namaz, namaz, namaz deyib, hətta bu 3 əssalahı deməsə də yenə namazı niyyət edib başlamaq mümkündür. Allahu Ekber, Allahu Ekber. Əşhədə ən la ilahə illallah. Əşhədə ən la ilahə illallah. Əşhədə ənnə Muhammədən Rasulullah. Əşhədə ənnə Muhammədən Rasulullah. Əşhədə ənnə Əmirəl Mümininə Əliyyən Vəliyullah. Əşhədə ənnə Əmirəl Mümininə Əliyyən Vəliyullah. Həyyə aləssalə, həyyə aləssalə. Həyyə aləlfələ, həyyə aləlfələ. Həyyə alə xayrül əməl, həyyə alə xayrül əməl. Qad qamət səlah, qad qamət səlah. Allahu Ekber, Allahu Ekber. La ilahe illallah. Ondan sonra niyyət edilir. Belə ki, 2 rəkət sübh ya fəcr namazı qılıram. Qurbətən ilallah. Sübh namazı qılıram vacib qurbətən ilallah. Bu niyyəti eləyəndən sonra təkbir deyilir. O təkbirə təkbiratul ihram deyilir. İnsan Allahu Əkbər əllərini, işarə barmaqlarını, qulaqlarını yumşaq hissəsinə qədər aparır. Ovcunun içərisi də qibləyə baxır. 5 barmağın 5-i də biri digərinə bitişik şəkildə olmalıdır. Allahu Ekber. Niyyətdən sonra insan deyir Əuzu billahi minəşşeytanirracim. Ondan sonra Fatihə surəsini deyir. Bismillahirrahmanirrahim. Elhamdu lillahi rabbil alamin. Ar-Rahmanirrahim. Maliki yawmiddin. İyyaka na'budu wa iyyaka nasta'in. اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. Bizim adətlərimizdə belədir ki, İxlas surəsi Qul Huvallahla başlanan surə oxunur, amma başqa bir surələri də oxumaq olar. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahu samad, ləm yəlid və ləm yulad, və ləm yəkulləhu kuhuvan ahad, Allahu əkbər. Allahu əkbəri dedikdən sonra rükuyə gedir. Yəni rüku da o deməkdir ki, insan o qədər əyilsin ki, əllərinin içi dizlərinə çatana qədər. Demək, insan əlləri dizində, sonra ruku halında Allahı zikr eləyir. Belə ki, məşhur zikirlərdən var. Subhanə Rabbiyəl azimi və bihəmdi. Əzəmətli, pak Allahın ibadətinə məşğulam. Yəni, mənim Allahım həm əzəmətlidir, həm eyblərdən pakdır və mən onun ibadətinə məşğulam. Bunu deyə bilməyən insanlar başqa bir zikirləri də deyə bilərlər. Misal üçün, Subhanallahi, Subhanallahi, Subhanallah. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Allahu Ekber dedikdən və bədəni aram olandan sonra səcdəyə gedir. İnsan yaradanın qarşısında alnını torpağa qoyub və 7 bədən üzvlərini yerə toxundursun. Belə ki, əvvəl alnı, 2 əllərinin ovcunun içərisi yerə deyməlidir, sonra dizləri və ayaq baş barmaqlarının ətini yerə toxundurmalıdır. Torpağa alnını qoyub 7 əzası yerdə qərar tutandan sonra bu özü səcdədir.
Orada da Allah'ı zikr eləyir. Səcdənin də məşhur zikirlərindən biri də budur. Subhana rabbiyal a'la və bihamdih. Allahumma salli ala Muhammedin və ali Muhammed. Uca Allahım hər bir eyblərdən pakdır və mən o uca eybsiz Allahın ibadətinə məşğulam. Deyir və Peyğəmbərə salavat deməyi də müstəhəbbidir. Yenə də səcdədə rükuda olduğu kimi, əgər Subhanə Rabbiyəl A'la və bihamdihi deyə bilməzsə, əvəzində 3 dəfə Subhanəllahi, Subhanəllahi, Subhanəllahi deyər. Subhanəllah, Subhanəllah, Subhanəllah. Allahu Ekber. Hər bir rəkətdə əməllər hamısı tək-təkdir, amma səcdədən başqa. Səcdə 2-dir. 2 səcdə Həzrət Əli əleyhissalamdan soruşublar. Həzrət Əli əleyhissalam onun mənasını, səbəbini bəyan eləyibdir. Bir dəfə insan alnını torpağa qoyduqda qaldırır. Yəni, mən torpaqdan yaranmışam. Sonra ikinci dəfə alnını yenə torpağa qoyduqda səcdəyə getdikdə, yəni mən bir daha torpağa daxil olacağım, vəfat edəcəyəm. Və ikinci dəfə də səcdədən qalxanda, yəni qiyamətin günündə Allah Teala bir daha bizi torpaqdan qaldıracaq, əbədi həyatdan ötürü bizi həyata qaldıracaq. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Axdıqdan sonra əyləşir, Allahu Ekber dedikdə, sonra əllərini, demək, baş barmaqlarını yerə toxundurur, dizlərini yerdən ayırıb, ayaq üstə Allahı zikri edə-edə qalxır. Belə ki, Bihavlillahi ta'ala və quvvətihi əqumu və əqud deyə-deyə qalxır. Bunun da mənası odur ki, Allahın gücü, qüvvəsi vasitəsi ilə mən həm qalxaram, həm də əyləşərəm. Yenə də ikinci rəkəti o birinci rəkətdə olduğu kimi yerinə yetirir, yəni həmd və sura oxuyur. Bismillahirrahmanirrahim. Elhamdu lillahi rabbil aləmin. Ar-Rahmanirrahim. Maliki yevmiddin. İyyəkə nə'budu və iyyəkə nəstəin. İhdinəs sıratəl müstəqim. Sıratəl ləzinə ənəmtə əleyhim. Qayril məqzubi əleyhim vələzzəllin. Bismillahirrahmanirrahim. Qul huvəllahu əhəd. Allahu səməd. Ləm yəlid və ləm yuləd. Və ləm yəkulləhu kuhvan əhəd. Allahu Ekber. Bir əlavəsi də var ki, qunut tutur, yəni dua eləyir. Qunut da budur ki, insan iki əllərinin orucunu, demək, barmaqlar baş barmaqdan başqa, qalan 4 barmağı bir-birinə birləşdirir, üz müqabilində tutur. Əgər iki əlləri biri digərinə yapışdırarsa belə, daha da yaxşı olar. Barmaqlarının ucu qibləyə baxmalı, əllərinin orucu da asimana baxmalı. Dua oxuyur. Misal üçün, o məşhur dualardan biri də Quranın ayələrindədir ki, Rabbana ətina fid dünya həsənə və fil əxirəti həsənə və qina əzəbənlər bi rəhmətikə ya ərhəmər rahimin. Ey bizim tərbiyəçimiz, bizim bu dünyamızı gözəl, ahirət dünyamızı gözəl elə, bizi cəhənnəmin yandırıcı odundan xilas elə, mərhəmətin xatirinə, ey rəhmedənlərin ən rəhimlisi, deyə yəni qunutunu oxuduqdan sonra əllərini aşağı salır. Allahümmə salli ala Muhammedin və əli Muhammed. Allahümmə salli ala Muhammedin və əli Muhammed. Allahümmə salli ala Muhammedin və əli Muhammed. Ondan sonra rükuya gedir. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Təzədən səcdəyə gedir. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber.
Subhanallah, subhanallah, subhanallah. Allahu Ekber. Ki secdeni yerine getirdikten sonra eyleşir. Çün süf namazı iki rekatte olduğu için teşehhüd okuyor ve bir de salamları verir. Teşehhüdün de mənası budur ki, Allah'ın ve Peygamberin, Allah'ın varlığına, Peygamberin de Resul'un da peygamberliğine, Hz. Muhammed Aleyhisselam'ın peygamberliğine insan iqrar eləməsi, ona şahitlik eləməsinə teşehhüd deyilir ki, Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Allahümme salli ala Muhammedin ve Ali Muhammed. Elhamdülillah. Eşhedü en la ilahe illallah ve dehu le şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Allahümme salli ala Muhammedin ve Ali Muhammed. Namazın ahırında salamlar verilir. Salamların üç hisseden ibarettir. Birincisi, Esselamu aleyke eyyuhen nebiyyü ve rahmetullahi ve berekatuh. İkinci hissesi, Esselamu aleyna ve ala ibadillahi s-salihin. Üçüncüsü ise, Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Birinci hissesi peygamberedir. Salam olsun sana ey peygamber ve Allah'ın rahmet ve bereketi olsun. İkinci hissesi Esselamu aleyna salam olsun bize ve Allah'ın salih bendelerine. Üçüncü hissesi ise salamlar insanın çiğninde, etrafında onu ehate eleyen meleklerdir. Esselamu aleykum salam olsun size. Allah'ın rahmet ve bereketi de olsun. Ona göre meleklere, hususen çiğinde olan meleklere bu salam üçüncü salam olduğu için müstehabbidir ki o salamı verirken insan qibleden dönmemek şartıyla sağ ve sol çiğinlerine bir kadar dikkat etsin, işare etsin. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Bir işare kifayet eder. Esselamu aleyke eyyühen nebiyyü ve rahmetullahi ve berekatuh. Esselamu aleyna ve ala ibadillahi salihin. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Allahu Ekber, Allahu Ekber, Allahu Ekber. Süf namazını insan kişiler kılanda gerek bərkdən kılsınlar. Ama hanımlar ise süf namazını eğer onları naməhrəm eşitmirsə bərkdən qıla bilərlər. Lakin naməhrəm eşidərsə onların səslərini, onlar gerek yavaşdan qılsınlar. Ama kişilərə isə süf namazını iki rəkət, yəni Fatihə surələrinə əsasən bunlar aiddir. Fatihə və İxlas surəsini bərkdən. Bərkdən de yəni qədəri elədir ki, insan elə desin o kəlmələri ki, əgər onun yanında dayanan bir kəs varsa onun səsini eşitsin. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne emirel mu'minine Aliyen Veliyullah. Eşhedü enne emirel mu'minine Aliyen Veliyullah. Heyye alas salah, heyye alas salah. Heyye alal felah, heyye alal felah. Heyye ala khayril amel, heyye ala khayril amel. Qad qamet salah, qad qamet salah. Allahu Ekber, Allahu Ekber. La ilahe illallah. Sübh namazı qılıram vacib qürbətən illallah. Allahu Ekber. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. İhdinas sıratal mustaqim. Sıratal lezîne en'amte aleyhim. غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد
لم يلد ولم يولد ولم يكن له كفوا أحد. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد. الله أكبر. اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. الحمد لله. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. اللهم صل على محمد وآل محمد. السلام عليك أيها النبي ورحمة الله وبركاته. السلام علينا وعلى عباد الله الصالحين. السلام عليكم ورحمة الله وبركاته. الله أكبر الله أكبر الله أكبر. İndi isə zöhr namazının barəsində. Zöhr namazı gün ortaya gələndən batmağa meyl etdikdə, yəni hər bir şeyin kölgəsi son həddə gəlib çatdıqda, artıq gün çıxan vaxtında kölgə gün batan tərəfə meyl eləyir. Gün yüksəldikcə ortaya gələndə kölgə azalır, ən az bir həddə gəlir çatır. Batmağa meyl elədikdə isə kölgə əksinə olaraq indi gün çıxan tərəfə meyl eləyir. O vaxtdan gün yəni ortaya gələndən zöhr namazının vaxtı başlayır. Zöhr namazı 4 rəkətdir. Birinci 2 rəkəti elə sübh namazı kimi yerinə yetirilir. Azan, iqamə, birinci, ikinci rəkətlər yerinə yetirilir. İkinci rəkətdə isə təşəhhüd deyilir. Təşəhhüddən sonra salam verilmir. Onun əvəzində bir dua var. Və təqəbbəl şəfaətəhu fi ümmətih deyilib. Ayaq üstə qalxılır. Üçüncü və dördüncü rəkətlər qılınır. Zöhr namazında üçüncü rəkətdə insan təkcə Fatihə surəsini deyə bilər və yaxud da onun əvəzində 3 dəfə təsbihat-ı ərbəəni deyə bilər. Yəni, Fatihə surəsi Bismillahdan başlayıb vələ valin kəlməsinə qədərdir. Ya ixtiyarı var namazlarını onu desin və yaxud da onun əvəzində 3 dəfə Subhanallahi walhamdulillahi wala ilaha illallah wallahu akbar. Buna təsbihat-ı ərbəə 4 zikir deyirlər. Onu 3 dəfə deməyi ilə kifayət eləyir. O 3-cü rəkətdə bunu deyir. Ondan sonra yenə Allahu ekber təkbir deyib rükuya gedir. Sonra rükudan qalxıb 2 səcdələri yerinə yetirir. Yenə dördüncü rəkət üçün ayaq üstə qalxır, yenə də istəsə təkcə Fatihə surəsini, ya bayaq dediyimiz kimi, 3 dəfə təsbihat-ı ərbəni deyir, deyəndən sonra yenə Allahu Əkbər rükuya gedir,
rükudan qalxır, səcdələri yerinə yetirir, səcdələrdən sonra təşəhhüdü oxuyur, təşəhhüddən sonra isə salamı verir, bunu ilə də zöhr namazı tamamlanır. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne emirel mu'minine Aliyen Veliyullah. Eşhedü enne emirel mu'minine Aliyen Veliyullah. Heyye alas salah, heyye alas salah. Heyye alal felah, heyye alal felah. Heyye ala khayril amal, heyye ala khayril amal. Qad qamet salah, qad qamet salah. Allahu ekber, Allahu ekber. La ilahe illallah. Zöhr namazı qılıram vacib qürbətən illallah. Allahu ekber. Bismillahirrahmanirrahim. بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله أكبر سبحان الله سبحان الله سبحان الله الله أكبر Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Bismillahirrahmanirrahim. بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله أكبر اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد الله أكبر سبحان الله سبحان الله سبحان الله الله أكبر سبحان الله سبحان الله سبحان الله Allahu Ekber Subhanallah, Subhanallah, Subhanallah Allahu Ekber Elhamdülillah Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve rasuluh Allahümme salli ala Muhammedin ve ala Muhammed Allahu Ekber Subhanallah, Subhanallah, Subhanallah Allahu Ekber Subhanallah, Subhanallah, Subhanallah Allahu Ekber Subhanallah, Subhanallah, Subhanallah Allahu Ekber
Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Elhamdülillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Esselamu aleyke eyyühen nebiyyü ve rahmetullahi ve berekatuhu. Esselamu aleyna ve ala ibadillahi salihin. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Allahu Ekber, Allahu Ekber, Allahu Ekber. 4 rəkət zöhr namazı qılınandan sonra əsr namazının vaxtı daxil olur, ta gün batana kimi onu yerinə yetirmək olar. Əsr namazı da eynən zöhr namazı kimidir, təkcə bir niyyətində fərq eləyir. Yəni, niyyətində azan iqamadan sonra deyir ki, əsr namazı qılıram, ya 4 rəkət əsr namazı qılıram, qurbətən ilallah, Allahu Ekber deyib, eynən zöhr namazı kimi onu yerinə yetirir, salamları verir, bunu ilə də namaz tamamlanır. Və bir fərq də bundan ibarətdir ki, sübh namazı ilə zöhr əsr namazlarında, rəkətlərində fərq var, vaxtında şübhəsiz ki, fərq var, bir də deyilişlərində. Biz bayaq dedik ki, sübh namazını qılanda birinci, ikinci rəkətdə həmd suralar, kişilər qılanda onu bərkdən deməlidirlər, amma zöhr əsr namazları isə yavaşdan qılınmalıdır. İstər kişilər olsun, istər xanımlar olsun, zöhr əsr namazlarının birinci, ikinci rəkətləri xüsusən onlar yavaşdan. Yəni, dediklərini ancaq özləri eşitsinlər. Yanındakılar dediklərinin həm-həməsini, xışıltısını eşidə bilərlər. Amma səslə, avazla o bunu yerinə yetirməməlidir. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne emirel mu'minine aliyyen veliyullah. Eşhedü enne emirel mu'minine aliyyen veliyullah. Heyye alas salah, heyye alas salah. Heyye alal felah, heyye alal felah. Heyye ala khayril amel, heyye ala khayril amel. Qad qamet salah, qad qamet salah. Allahu Ekber, Allahu Ekber. La ilahe illallah. Əsr namazı qılıram vacib qürbətən ilallah. Allahu Ekber. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nestaîn. İhdinas sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nestaîn. İhdinas sıratal müstakîm. Sıratal lezîne
بسم الله الرحمن الرحيم. قل هو الله أحد، الله الصمد، لم يلد ولم يولد ولم يكن له كفوا أحد. الله أكبر. اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. الحمد لله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. اللهم صل على محمد وآل محمد. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله والحمد لله ولا إله إلا الله والله أكبر. سبحان الله والحمد لله ولا إله إلا الله والله أكبر. سبحان الله والحمد لله ولا إله إلا الله والله أكبر. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. الحمد لله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. اللهم صل على محمد وآل محمد. السلام عليك أيها النبي ورحمة الله وبركاته. السلام علينا وعلى عباد الله الصالحين. السلام عليكم ورحمة الله وبركاته. الله أكبر. الله أكبر. الله أكبر. Əsr namazından sonra məğrib namazı, bizim xalq arasında şam namazı ilə məşhur olan məğrib namazı insana vacibdir. Bu məğrib namazı da gün batandan sonra günün qızartısı, şəfəqi insanın başının üstündən batan tərəfə meyl elədikdə buna şəri'i qurub deyirlər, yəni şəriət qaydası ilə günün batmağı. Bir qədər də yəni günün batmağı yəqinlik olmalıdır ki, vaxt keçməlidir üstündən. Ondan sonra 3 rəkət məğrib, şam namazı yerinə yetirilir. Məğrib namazı da eynən o biri namazlar kimidir. Yəni azanla, iqamə ilə başlayır. O da süb namazı kimi kişilər onu qılanda bəkdən qılmalıdırlar. Birinci, ikinci rəkətləri xüsusən. 3 rəkətdir. Yəni, birinci iki rəkəti elə süb namazı kimi qılınır. Təşəhhüddən sonra, yəni insan qalxır. Üçüncü rəkət, zöhr əsr namazında olduğu kimi, ya namaz qılan təkcə Fatihə surəsini oxuyur və yaxud da təsbihat-ı ərbəni 3 dəfə
təkrar eləyəndən sonra rükuyə gedir, səcdələri yerinə yetirib, qalxır, təşəhhüdünü, salamını verəndən sonra bunu ilə də 3 rəkət şam namazı bunu ilə tamamlanır. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne emirel mu'minine Aliyen Veliyullah. Eşhedü enne emirel mu'minine Aliyen Veliyullah. Heyye alas salah, heyye alas salah. Heyye alal felah, heyye alal felah. هيا على خير الأمل هيا على خير الأمل قد قامت الصلاة قد قامت الصلاة الله أكبر الله أكبر لا إله إلا الله شام نماز قلران واجب قربة إلى الله الله أكبر بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله أكبر Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله أكبر اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد الله أكبر سبحان الله سبحان الله سبحان الله الله أكبر Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Elhamdülillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Allahumme salli ala Muhammedin ve ala Muhammed. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. الحمد لله أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم صل على محمد وآل محمد السلام عليك أيها النبي ورحمة الله وبركاته السلام علينا وعلى عباد الله الصالحين السلام عليكم ورحمة الله وبركاته
Allahu Ekber, Allahu Ekber, Allahu Ekber. Məğrib namazından sonra qılınan vacibi gündəlik yevmiyyə namazı xalq arasında xuftən namazı kimi tanınan işa namazıdır. İşa namazı da işa namazı 4 rəkətdən ibarətdir. Zöhr namazı kimi qılınır. Lakin fərqi ondan ibarətdir ki, o ucadan qılınır. Yəni, birinci, ikinci rəkətlər necə sübh namazında, məğrib, şam namazında olduğu kimi bərkdən qılınır. İkilər qılandı, onu bərkdən qılmalıdırlar. Sonra üçüncü, dördüncü rəkətləri də zöhr, əsr namazında olduğu kimi, yəni ahəstə, sakitcə qılınır. Və təşəhhüd, salam veriləndən sonra beləcə də o namaz tamamlanır. Xuftən namazı, işa namazının da vaxtı, məğrib namazı 3 rəkət qılınandan sonra gecənin yarısına kimidir. Gecənin yarısına kimi insan o namazı qıla bilər. Üzürlü surətdə olduqda, yəni insan qıla bilmədikdə, hətta sübh namazına kimi fəqihlərimiz, müştəhidlərimiz caiz, icazəli sayırlar ki, o namazı insan qıla bilər. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne emirel mu'minine Aliyen Veliyullah. Eşhedü enne emirel mu'minine Aliyen Veliyullah. Heyye alas salah, heyye alas salah, heyye alal felah, heyye alal felah, heyye ala khayril amal, heyye ala khayril amal. Qad qamatis salah, qad qamatis salah. Allahu ekber, Allahu ekber. La ilaha illallah. Xiftən namazı qılıram vacib qürbətən illallah. Allahu ekber. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Ar-Rahmanir-Rahim, Maliki Yawmiddin, İyyaka na'budu wa iyyaka nasta'in, ihdinas siratal mustaqim, siratal ladzina an'amta 'alayhim, ghayril maghdubi 'alayhim waladh-dhallin. Bismillahir-Rahmanir-Rahim. Kul huwallahu ahad, Allahus samad, lam yalid wa lam yulad, wa lam yakul lahu kufuwan ahad. Allahu akbar. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Er-Rahmanirrahim. Maliki yevmiddin. İyyake na'budu ve iyyake nasta'in. İhdinas siratal mustaqim. Siratal ladzina en'amta 'alayhim. Ghayril maghdubi 'alayhim waladh-dhallin. Bismillahirrahmanirrahim. Kul huwallahu ahad. Allahus samad. Lam yalid ve lam yulad ve lam yekun lehu kufuwan ahad. Allahu ekber. Allahumme salli ala Muhammedin ve ala Muhammed. Allahumme salli ala Muhammedin ve ala Muhammed. Allahumme salli ala Muhammedin ve ala Muhammed. Allahu ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Elhamdülillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Subhanallah ve elhamdülillah ve la ilahe illallah ve Allahu ekber.
Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Elhamdülillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Allahümme salli ala Muhammedin ve ala Muhammed. Esselamu aleyke eyyühen nebiyyü ve rahmetullahi ve berekatuhu. Esselamu aleyna ve ala ibadillahi salihin. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Allahu Ekber, Allahu Ekber, Allahu Ekber. Bizim bu dediklerimiz, yani geniş, müxtəsər, kütlə üçün nəzərdə tutulub. Yani bu namazın qılınması barəsində, dəstəmazın alınması və dəstəmazı batil eləyənlər var, namazı batil eləyən səbəblər var. Yani buna geniş kitablarımız var, risalalar var, təvzihül məsailər var. Namaz qılanlar ora müraciət eləyib bu barədə geniş məlumat əldə eləyə bilərlər. İlahi, əgər günaha peşman olmaq tövbə sayılırsa, and olsun izzətinə ki, mən peşmanam. Etdiyim günahlar bu dünyada mənim üçün qəribçilikdir. Qəbirdə tənhalıqdır, qəbrin içində vəhşətdir. İlahi, başqalarından gizlin qalan əməllərimi bağışla, eyiblərimin üstünü örtməkdə davam et. İlahi, ölüm yatağında olduğum zaman, əzizlərim də məni o tərəf bu tərəfə çevirdikləri vaxt, öz rəhmətini məndən əsirgəmə. Güsül verilmək üçün uzadıldığımda başqa əllərdə, o yan bu yana çevrildiyim vaxt, mənə qarşı lütfükarım. Qohum əqrəba dənə zəmin kənarlarından tutub məni, daşıdıqları vaxt, mənə mehriban ol. Ey mənim ağam, qəbrin çalasında tək tənha qaldığım vaxt, mənə öz səxavətini göstər. Bu yeni mənzilimdə qəribliyimə rəhmet ki, səndən başqası ilə ünsiyyətdə olur.